Bakıda 57 yaşlı qadın döyülüb, ona xəsarət yetirməkdə gəlinin şübhəli bilinir. Bakının Xəzər rayonunda döyülmə hadisəsi baş verib. Milli Az reporta istinadən xəbər verir ki, 1966-cı il təvəllüdlü Əliyeva Olga Vladimir qızı döyülüb. Ağır xəsarət alan qadın təcili tibbi yardımın köməkləyi ilə xəstəxanaya çatdırılıb. Muayene zamanı ona bədənin və üz nahiyəsinin çoxsaylı əzikləri diaqnozu qoyulub. Ona xəsarət yetirməkdə gəlinin şübhəli bilinir. Faktla bağlı araşdırma aparılır.